Salam, hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Bugün Gol TV-də U13 Ligasının daha bir görüşü sizlərə təqdim olunur. Azərbaycan Qartalları Təhsil qarşılaşır. Hakimlərlə tanış olaq Ruslan Babayev və Mələk Şükayevadır. Onlara da hər iki komandaya bugünkü görüşdə uğurlar arzu edirik. Komandaların heyətləri belədir ilk öncə. Qonaq komanda Təhsilin heyəti bizlərə təqdim olunur. Əvvəlcə onu qeyd edir ki, bugün Azərbaycan Qartalların heyətində kapitan Kaan Öz zədə özündən bugünkü görüşü buraxmalı olur. Növbəti oyunlarda onu yaşıl meydanda görmək ümidi ilə. Təhsilin heyəti qapıda 1 Fərid Fəradlı, 4 Murad Əhmədov, 6 Toğrul Zöhrablı, 7 kapitan Kənan Həsənli, 10 Adil Məhərrəmli, 9 Cavid Allahverdi, 26 komandanın yeni transferi Tumar Sadiqzadə, 28 qapı istiqamətinə zərbə Fuad Əliyev. Əla reaksiya göstərir. Hücumun devamında isə oyundan kənarı vəziyyət qeydə alınır. Elə zərbəni 28 nömrəli futbolçu Məhəmməd Mümmətzadə indirmişdi. 11 Muhammed İsmailzadə, baş məşqçi Azər Cabbarov. İndi isə qartallar qapıda 1. Qol TV-nin ulduz qapçılarından biri Fuad Əliyev, 2 Timur Ağayev, 18 Ali Yikar, 8 Emre Dağtaş, 9 Doruk Çamdal kapitan, 11 Yusif Seyinzadə, 13 Rəhim Mirzəyev, 15 Səccad Dadaşlı, 17 Cavad Dadaşlı, baş məşqçi Abdülkadir Öz. Hörmətli futbol azarkeşlərə qeyd edim ki, bugünkü görüş sizlərə Azərbaycan Futbol Federasiyasının dəstəyi ilə təqdim olunur. Dəstəyə görə AFFA-nın icraçı vitse prezidenti hörmətli Sərxan Hacıyevə öz təşəkkürümüzü bildiririk. Bugün Qol TV-də artıq bir görüş sizlərə təqdim olunub. Cərmə zərbəsindən Muhammed topu oyuna daxil edəcək. Topa yaxınlaşır, qapıya zərb indirir və hesab açılır. Gözəl qol vurulur. Təhsil hesabı 8-ci dəqiqədə açır. Muhammed İsmailzadə cərmə zərbəsindən gözəl qola imza atır. Fuad Əliyev bu qola təəssüflənir. Qolun təkrarı bir daha bizlərə təqdim olunur. İsmailzadə topa yaxınlaşır və gözəl zərbə indirir. Ali Yikar gün zərbəsi ilə topu oyuna daxil edəcək. Qapıya zərbə, Doruk. Top oyuna daxil edilir. Kənan, Muhammed. Ötürmə Cavid istiqamətin, Timur ona mani olmağa çalışır. Cavid yerlə ötürmə, qapıya zərbə, Fuad. Bu dəfə də əla reaksiya göstərir və hakim oyunu dayandırır. Bu dəfə də oyundan kənar vəziyyət qeydə alınan hücumun davamında. Ali irəli oynuyor, Doruk. Emre irəliyə, yenidən Doruk. Ona qarşı rəqibinin 3 futbolçusu mübarizə aparırdı. Timurdan vaxtında müdaxilə, al. Fuad Əliyev qapıdan zərbə ilə top oyuna daxil edəcək. Rəli oynuyor. Muhammed. Cavid istiqaməti, Timur qapçı, Fuad. İdarə çıxır və topun qarşısını kəssə də özü zədələnir. Ümid edək ki, Fuadın vəziyyəti yaxşı olacaq. Hələ ki, Fuad Əliyevə həkimlər outdan top oyuna daxil edilir. Ali, Doruk. Ali Məhəmməd ondan topu aldı. Tumar
Məhəmməd İçəriyə doğru birbaşa top qapıya. Daxil olur təhsil ikinci. Qol vurur. Fuad kimi mən də gözləmirdim topu. Və 2-0. Muhammed İsmailzade özünün və komandasının ikinci qoluna imza atır. Qolun təkrarı bir daha bizlərə təqdim olunur. Timur top oyuna daxil edir. Səccad təhsil daha bir hücumu bulmağa çalışır. Emre və Ruslan Babayev ilk hissənin başa çatdığını bildirir. Qısa fasiləyə ayrılır. Bir daha vaxtınız xeyir olsun, hörmətli. Futbol azarkeşlər U13 liqasında Azərbaycan Qartallar təhsil görüşünün ikinci hissəsi bizlərə təqdim olunur. İlk hissədən sonra təhsil 2-0 hesabı ilə öndədir. Görüşdə vurulan hər iki qolu Muhammed İsmailzadə vurub. Outdan. Ali. Təhsil daha bir hücum bulmağa çalışır Xəlil. Topu saxlayır Xəlil Ələki. Qapıya zərbi vurmağa imkan tapır Xəlil Bayramov. Elə adaşı bu zərbənin qarşısını kəsir. Azərbaycan qartalları sınırlı vəziyyətdən top oyunu daxil edir. Yusif. Ali. Ali Ələki topladı ötürmə. Qapı istiqamətinə zərbə top. Dirəyərək qaydır. Yusifin zərbəsi çox təhlükəli alınır. Məsud. Məsud Poladov o da ikinci hissədə meydançaya daxil oldu. Elman. Qartallar qol vurmağa çalışır. Standart vəziyyətdən top oyuna daxil ediləcək. Məhəmməd Rəli oynayır. Emre. Emre topladı bir dəqiqədə keçdi Emre'dən. Gözəl ötürmə. Burhan istiqamət. Burhan qapıya zərbə və qol. Azərbaycan qartalları buraxılan qollardan birinin əvəzindən çıxır Burhan Əliyev. 2014 təvəllüdlü futbolçu. Gözəl. Qola imza atır. Emre Dağtaşın ötürməsi. Olduqca gözəldir bir anlıq. Bizlərə Iniesta'nı xatırlatdı. Təkrar bizlərə təqdim olunur Emre. Topla gəldi. Bir rəqibini keçdi. Ötürməsi də əlaydı. Burhan. Bu ötürməni qola çevirir. Doruq cərimə zərbəsi və top qapının üstündən keçir. Çox təhlükəli alınır. Gəl, gəl buraya. Üçüncüdən zərbə ilə top oyuna daxil edilir. Təkdə Seçat, təkdə! Artıq görüşün. Bəli, əsas vaxt başa çatır. Oyun bitdi. Burhan Əliyevin oyununu da xüsusilə qeyd etmək lazımdır. Bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun. Sağlam olun. Güzel güzel geldi gençler. Herhalde siz. Gelin gelin. Hayır vakti gençler herhalde. Çünkü demeri de karıştı. O göğden gelir hocam. Burada sağ ol. Sağ ol. Sağ ol. Sağ ol.